Salam əziz izləyicilərim, kanalıma xoş gəldiniz. Bugün sizinlə jülyenin hazırlanması qaydasını çəkib bölüşmək istəyirəm. Əvvəlcə göbələkləri səliqəli şəkildə yuyuruq. Bir qədər suda saxlayırıq ki, bütün mikrobları gitsin və bu şəkildə bölürük. Qazanda su qaynadırıq və doğradığımız göbələkləri baxın bu şəkildə 1-2 dəqiqə pörtlədib tez götürürük. Çox da pörtlətmək lazım deyil. Bildiyimiz kimi göbələklər torpaqda yetişdiyindən mən hər dəfə pörtlədirəm. Amma kim istəsə pörtlətməyə də bilər. Mən 300 qram göbələk istifadə eləmişəm. Görürsünüz, baxın 2 dəqiqə suda pörtlətdik və göbələkləri arz üzərinə çəkirik. Tereyağını tavada qızardırıq və göbələkləri əlavə edirik. Yenidən yağla qızardırıq. Su, qara istiyor, əlavə edirik. Soyuğun döşətini götürürük və nazik şəkildə doğruyoruz. Baxın, belə uzun son şəkildə doğruyoruz. Doğradığımız döşətlərini tavada qızardırıq. Duz və yenidən soğanı da xırda xırda doğruyoruz. İndi isə soğanları yaxşıca qovururuz. Artıq soğanlar da qızardı və soğanları da pişirdiyimiz göbələk və döş ətinin üzərinə əlavə edirik. Bir stəkana qədər, yəni 150-160 ml süd əlavə edirik və südü yaxşıca qızdırırıq. Qarışdıra-qarışdıra üzərinə bir xörək qaşığı qədərində un əlavə edirik. Bütün bu qarışığı indi qarışdıracağıq. Qarışığı yaxşıca qarışdırırıq. Üzərinə qaymaq əlavə edirik. Daha sonra rəndələnmiş Holland pendirini əlavə edirik və əvvəlcədən qızdırılmış sobada 180 dərəcədə yarım saat ərzində pişməyə qoyacaq. Və sobaya yerləşdiririk. Ətridə qoxusu da çox gözəldir. Siz də pişirin, afiyətlə yiyin. Kanalıma abunə olmağı unutmayın.